Bəsirçay Dövlət Təbiət Qoruğunda çinar ağaclarını əkdik. Bəsirçay Qoruğu 1974-cü ildə Ulu Öndər Heydər Əliyevin tapşırığı ilə yaradılmışdır və 100-dən çox hektar sahədə unikal çinar ağacları burada dövlət tərəfindən qorunurdu. Bu unikal çinar ağacları meşəsi idi. İşğaldan sonra mənfur düşmən çinarların böyük hissəsini kəsib, doğrayıb, talayıb və yandırıb. Erməni vandalizminin növbəti əlaməti idi. Və bugün Bəsirçay Təbiət Qoruğunun bərpasına start verildi. Biz bu qoruğu bərpa edəcəyik. Əlbəttə ki, burada kəsilmiş ağacların yaşı hardası 200-300 yaşa bərabər idi. Ancaq hər halda öz borcumuzu yetirdik, yerinə yetirdik. Və eyni zamanda Bəsirçaya balıqlara da buraxdıq. Bəsirçay da çox gözəl çaydır. Və ümumiyyətcə bu bölgə çaylarla zəngindir. Pərtər çay, Haçın çay, Bəsirçay, Bazar çay, Həkəri çayı və digər çaylar Azərbaycan xalqına bundan sonra xidmət edəcək. Mənfur düşmən Tərtər çayının sularını da işğal dövründə kəsmişdir. Və bir neçə rayonumuzda 100 mindən çox hektar torpaq susuz qalmışdır. Bizə qarşı ekoloji terror törədilirdi.